Bilirsiniz nətərdir, xanım, ölkədə bugün belə bir abu-hava yaranıbdır ki, hər bir şeyi birinci şəxsin üzərinə atmaq istəyirlər. Elə bil ölkədə bu Azərbaycanı idarə edən elə bircə nəfərdir. Onda belə çıxır ki, bu hökumət nəyə lazımdır, nazirlər kabineti, bu prezident aparatı nəyə lazımdır, niyə o birisi qüvvələr heç vaxt bir dənə məmurun adını çəkmir. Azərbaycanı bu günə salan belə deyək, nazirlər kabinetinin adını çəkmir və digər, ancaq yapışırlar bir prezidentin yaxasına. Bu, bilirsən, ədalətsizlikdir.